Müsahibimiz görmə qabiliyyətini itirmiş Günay Ağayevadır. O uşaq yaşlarının göz xəstəliyinə əziyyət çəkirmiş. Gözləri zəif də olsa görən Günay həkim səhlənkarlığının qurbanı olub. Belə ki, o səhv diaqnoz və əməliyyat nəticəsində görmə qabiliyyətini tamamilə itirib. Görmə qabiliyyətinin olmaması Günaya təhsil almasına heç vaxt mane olmayıb. Təhsilini internat məktəbində alan Günay Ağayev ali təhsil almaq üçün əlindən gələni edib. 2009-cu ildə qəbul imtahanlarında iştirak etsə də ali məktəbə qəbul olmayıb. Ancaq ciddi şəkildə hazırlıqlarını davam etdirən Günay 2010-cu ildə arzusunda olduğu Azərbaycan Dövlət Pedagoji Universitetinin tarix müəllimliyi fakültəsinə daxil olub. Ali məktəbə 433 balla qəbul olmuşam dövlət sifarişi əsasında. Hansı ali məktəb? Azərbaycan Dövlət Pedagoji Universiteti. Hansı fakültə? Tarix müəllimliyi fakültəsinə. Əyani şöbə. 473 balla? 433 bal. 433 bal. Bəli. Sonra universitetdə oxumaqda çətinlik olmadı? Universitetdə də yenə də dərslər verilirdi, mühazirələri dinləyirdim və evdə tapşırılan dərsləri kitablardan anama oxudurdum, elə öyrənirdim. Orada da tədris eləyirdi, yəni diskə və yaxud da telefona yazılırdı qulaq asırdan, elə? Yox, orada sadəcə dinləyirdim mühazirələri, bir də təzə-təzə özüm öz əlifbamızla, Braille əlifbası ilə yazırdım. Amma daha sonralar kitabları aldıq, əldə elədik, anama oxudurdum dərsləri. O anama əlifba, oxudum. Dediyin əlifba necə şəkildədir, yəni bilmək istəyirəm? Braille əlifbasıdır, yəni orada onu sadəcə göstərmək lazımdır. Nöqtələr şəklindədir yazılar, əllə hiss eləmək üçün, bəli. Universiteti oxudun, neçənci ildə bitirdin? 2014-cü ildə universiteti bitirdim. Və həmin ildə imtihan verərək magistraturaya qəbul olundum, elə Azərbaycan Dövlət Pedagoji Universitetinə. Neçə balla qəbul olundum magistraturaya? 79 balla qəbul olundum, yəni ixtisasda, ibtidai sinifdə tədrisin metod və metodologiyası ixtisası üzrə qəbul olundum magistraturaya. Hələ universitetdə oxuduğu müddətdə müəllim işləmək həvəsində olan Günay, sağlamlıq imkanları məhdud uşaqlar üçün 5 nömrəli Respublika xüsusi internat məktəbinə müraciət etsə də, ona yer olmadığını bildiriblər. Müəllim qəbul olunub işə, mənə yer yoxdur deyiləndən sonra. İşə müəllim qəbul olunub. Sonra mən Təhsil Nazirliyinə yenidən müraciət elədim, qəbullarda da olmuşam, Təhsil Nazirinin müavinin qəbulunda olmuşam. İnsan... Nə deyiblər olasın? Dedilər ki, müraciət edin məktəbə, məktəbdən dedilər ki, Təhsil Nazirliyi tərəfindən göndərilməlisiniz. Problemli məsələ ilə əlaqədar dəfələrlə Təhsil Nazirliyinə müraciət etsə də, Günayə hər bir vətəndaş kimi mərkəzləşdirilmiş qaydada imtihan verməli olduğu deyilib. İmtihan verdim, mən bəli, keçid balını toplamışam. Necə bal toplamışam? Mən 41 bal topladım imtihanını. Keçid balı necə idi? Keçid balı 36 idi, mən 41 toplamışam. Bəs niyə qəbul edəmirlərsiniz? Nə deyirlər? Mən imtahandan sonra müraciət eləməmişəm, düzdür. Mənə demişdilər ki, vakansiya seçməlisi, yəni imtahan verin, hamı kimi vakansiya seçində. Amma mən onlara demişdim, vakansiya yoxdur. İmtahandan sonra da baxdım, yəni həmin o səhifəyə, orada da vakant yerlər yox idi. Bizim internata vakant yer yoxdur. Onu demək istəyirəm ki, mən topladığım balla məktəblərə, yəni vakant yer seçə bilərəm və seçdiyim vakant yerlərdən birinə də qəbul oluna bilərəm. Lakin mənim gedib orada işləmək, yəni mümkün deyil işləməyim. Vəziyyətimlə əlaqədar olaraq işləməyim mümkün deyil. Xahiş edirəm ki, bunu da nəzərə alsınlar. Məsələyə münasibət bildirən təhsil eksperti, tarix üzrə fəlsəfə elmlər doktoru Kamran Əsədovun sözlərinə görə, Günayın problemi ilə əlaqədar rəsmi şəkildə Təhsil Nazirliyinə dəfələrlə müraciət olunsa da, qurum məsələyə qeyri-ciddi yanaşır. Günayın işə təmin olmaqla bağlı valideynləri özü elektron formada və şəxsin Təhsil Nazirinin aidiyyəti qurumlarına müraciət etdiyi, hətta insan resursları, vətəndaşların qəbulu və digər şöbələr qəbul etdilər. Çox təəssüflər olsun ki, Günayın problemi Təhsil Naziri tərəfindən çox qeyri-ciddi qəbul edildi və qeyri-ciddi yanaşıldı. Hətta sözün gedişində, söhbət zamanı Günaya qeyri-ixtisas fənlərinin tədrisi belə təklif olundu. Yəni bu onun nə qədər qeyri-ciddi yanaşıldığını göstərir. Hətta deyə bilər ki, fizikadan, kimyadan get dərsə və ya da qeyri-tərbiyəçi kimi işlə
işte bilirsiniz Günay ali təhsillidir. Günay en yüksek kategoriyada işten təmin olmalı olan insandır. Ve ben hesab edirəm ki biraz bu ciddi alınacak bu istilahlar ve Günay 4 yıl bakalavr, 2 yıl magistratura pillesini bitirmiş, elmi məqalelerin müəllifi, yüksek qiymətlərlə bitirən şəxsi ixtisası üzrə, bir daha deyirəm, ixtisası üzrə müəllim təmin edəcəklər inşallah. Problemli məsələni araşdırmaq üçün Təhsil Nazirliyinə müraciət etsək də, sorğumuz hələ də qurum tərəfindən cavabsız qalıb.